Gözəl qoxusu ilə insanları valeh edən, özəlliklərini saymağa barmaq yetməyən türk qəhvəsi. Qəhvə Türkiyədə sadəcə bir içki növü deyil, eyni zamanda türk mədəniyyətinin ayrılmaz parçasıdır. Nədirsə halın çıxsın falın deyərək açılan qəhvə fincanı, elçilik mərasimlərində bəy namizədinə verilən duzlu qəhvə, hörmət əlaməti olaraq qonaq üçün servis edilən köpüklü qəhvə və daha nələr. Əvvəllər bu içki tavada qovrularaq döyülür, daha sonra isə cəzvədə bişirilirdi. Günümüzdə isə qəhvəni hazır üyüdülmüş formada əldə edib xüsusi dəmləmə aparatları ilə hazırlamaq mümkündür. Avropalıların da Türkiyə sayəsində tanış olduğu qəhvə necə oldu ki, bu torpaqlara ayaq açdı? Türkiyənin qəhvə ilə tanışlığı 16-cı əsrə, Osmanlı dövrünə təsadüf edir. Bəylərbəyi Özdəmir Paşa Yəməndə çox sevərək içdiyi qəhvəni o zamanki Osmanlı hökmdarı Sultan Süleyman'a hədiyyə olaraq gətirir. Qəhvənin dadına heyran olan Osmanlı sultanı bütün saray əhlini bu içkiyə qonaq edir. Qəhvə çox sevilərək içilir və sürətlə yayılır. Lakin qəhvənin insanı uzun müddət yuxusuz saxladığını görən müsəlman əhali arasında bəzi şübhələr yaranır. Hətta sözgedən içkini şeytan işi adlandıranlar da olur. Amma zamanla bu içkinin sehri duyuldu və qəhvə dini bayramların, qız istəmə mərasimlərinin vazkeçilməzinə çevrildi. 65-ə qədər ləzzət və qoxu maddəsinə sahib qəhvə işimizə çox yarayacaq. Belə ki, tərkibindəki maddələr sayəsində qəhvə pis qoxuları aradan qaldırır, istənməyən həşəratları mətbəxdən uzaqlaşdırır və s. Qəhvənin süvari, menengiç, kül, cilvəli, mırra, dəvəbatmaz kimi növləri mövcuddur. Süvari qəhvəsini əsasən Ege və Aralıq dənizi əhalisi içir. Menengiç qəhvəsi eyni adlı meyvənin toxumlarının qovrulmasından hazırlanır. Kül qəhvəsinin özünəməxsusluğu közün içində bişirilməsidir. Badam əlavəli cilvəli növ isə türklərin ən ləzzətli qəhvələrindən hesab olunur. Əlbəttə ki, bir fincan türk qəhvəsini yanında su bardağı olmadan təsəvvür eləmək olmaz. Bir neçə səbəblə əlaqələndirilən bu ənənənin tarixi Osmanlıya qədər gedib çıxır. Belə ki, qonaq suyu qəhvədən öncə içərsə, demək ki, süfrə qurmağın vaxtıdır. Çünki bu qonağın ac olmasına işarədir. Yox, əgər qonaq suyu qəhvəsini bitirdikdən sonra içərsə, o zaman sadəcə söhbətləşməyə gəlib. Rəvayətlərdən əlavə qəhvənin su ilə içilməsinin elmi əsasları da var. Türk qəhvəsinin tərkibindəki maddələr böyrəklər üçün zərərlidir. Buna görə də qəhvə su ilə içilsə, orqanizmə də faydalı olar. Bir digər səbəbi isə türk qəhvəsinin qalığı ilə birgə servis edilməsi ilə bağlıdır. Su qəhvə qalığını təmizləyir, içkinin özünəməxsus acılığını aradan qaldırır. Bir sözlə, stressdən qurtulmaq, enerjili və tox hiss etmək, əhvalınızı yüksəltmək istəyirsinizsə, şirin söhbətlərinizin yanında mütləq bir fincan türk qəhvəsi için.